Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız Milli Dirçəliş Hərəkatı Partiyasının sədri, Milli Məclisin deputatı Fərəc Quliyevdir. Biz onunla parlamentin müzakirəyə çıxardığı son məsələlərdən, həmçinin devalvasiyanın proqnozlaşdırılan nəticələrindən və s. məsələlərdən danışacaq. Xoş gəlmişsiniz Fərəc bəy. Xoş gününüz olsun, sağ olun. İlk olaraq soruşum ki, devalvasiyanı ötən il ardarda baş verən iki devalvasiyanı necə dəyərləndirirsiniz? Çünki ölkə insanı daha çox hazırda manatın dəyərdən düşməsi narahat edir. Təbii hamımızı narahat edən məsələdir və devalvasiyanın baş verməsini hökumət üzvləri əsaslandırırlar və bu əsaslandırmada da haqlıdırlar əslində. Amma bu cür qəfil bir tədbirlərin görülməsi də mən hesab edirəm doğru deyildir. Mən hələ keçən il mart ayının 17-sində büdcə müzakirələrində öz çıxışımda da qeyd etmişdim ki, həm faiz dərəcələri Amerikada artırılacaqdır dollarla bağlı olaraq, həm də benzinin, neftin qiyməti xeyirləri aşağı düşməsi proqnozlaşdırılır. Siyasi qərardır və Rusiyanı çöşdürmək üçün atılan adımlardan birisidir və sual vermişdim hökumətə ki, əgər belə bir şey olarsa, siz devalvasiyaya hazırsınız, yoxsa yox. Və ondan əvvəl də büdcə müzakirələrində mən məsələ qaldırdım ki, göründüyü qədər biz hələ uzun müddət neft qiymətinin düşməsinə rastlaşacağıq. Siz alternativlər düşünmüşsünüz, yoxsa yox? Onda mənə cavab oldu hökumət tərəfindən ki, 3 proqram var vəziyyətlə bağlı olaraq. Yəni, neftin indiki qiyməti, biraz aşağı düşdüyü qiymət və ifrat dərəcədə aşağı düşən qiymətlə bağlı 3 paket hazırdır. Təbii, bu biraz adamı rahatladırdı ki, belə hazırlıqlar var, amma göründüyü qədər elə bir hazırlıq olmayıbdır. Mən hesab edirəm ki, hökumət olduqca məsuliyyətsiz və tənbəl davranıb bu məsələlərdə. Yəni, bu devalvasiyanı qismən hazırlıqla heç olmasa qismən hazırlıqla həyata keçirmək lazım idi. Yəni, tədbirlər görülməli idi, indi qaçaraqdan tədbirlər görməyə ehtiyac qalmasın deyə bu görülməli idi. Və təbii, devalvasiya gələn yol da elə birdən-birə baş vermədi biz. Yenə bununla bağlı mən də başqa millət vəkilləri dəfələrlə məsələ qaldırmışdıq ki, büdcə gəlirlərimiz neftdən çox asılıdır və biz hesab edirik ki, qeyri-neft sektoru gerçəkdən canlanmalıdır və büdcənin doyması, büdcənin təmin olunması qeyri-neft sektorun hesabına olmalıdır. Hətta mən bir çıxışda da savaş büdcəsi təklif eləmişdim və demişdim ki, sanki neft yoxdur kimi bir büdcə hazırlamaq lazımdır. Necə cavab verdilər həmin təklifinizə? Əslində, bütün bu məsələlərlə bağlı olaraq o iradə nümayiş olunurdu ki, qeyri-neft sektoru idarə daha çox inkişaf olunsun və gəlirlər də bu sahədən daha çox əldə olunmağa çalışılsın. Əslində, Prezidentin sənaye ili elan eləməsi, kənd təsərrüfatı elan eləməsi mühüm hadisələr idi və hökumət bu məsələdən yararlanmalıdır. Yəni, meydan verilmişdi, vəsait ayrılmışdı, amma çox təəssüf ki, ondan normal şəkildə faydalanılmadı. Məsələn, biz o neft vəsaitlərindən xeyli miqdarda sənaye məhsulları hazırlaya bilərdik. Bu gün üçün artıq elə məhsullar istehsal edə bilərdik ki, idxaldan asılılığımız aşağı düşərdi. Biz kənd təsərrüfatına mal ilə tədbirlər görə bilərdik ki, yenə də idxaldan asılılığımız olmazdı. Hələ 2013-cü ildə mən bildirmişdim ki, büdcədə 800 milyon manatlıq o məsələlərə xərc çəkilibdir ki, kənardan məhsul alınıbdır ki, bizdə istehlakçı lazım olan. Həmin məhsullar Azərbaycanda ya istehsal olunur, ya istehsal oluna bilər. Yəni, o məhsullara biz valyuta verməyimizə ehtiyac çoxdur axı. Elə olanda onda ölkədə vəziyyət pisləşir və bu gündə biz qiymətləri saxlamağa çalışıqsa bazarda bağlaşma olmasın. Gərə elə olsun ki, tələbdən təklif uyğunlaşsın. Yəni, əgər biz tələbə uyğun şəkildə təklif edə bilmiriksə, məhsul istehsal edə bilmiriksə, məcbur kənardan gətirək. Belə variant olanda da onda bağlaşma zəruri olur yəni. Yəni, o indi əslində pul qıtlığı, dolların bağlaşması ona söhkənir ki, iqtisadiyyat dollarlaşır. Yəni, kənardan daha çox məhsul gətirəndə iş adamları sadəcə olaraq cari xərclər üçün müəyyən vəsaiti saxlayıb, qalanını dollar şəklində saxlayırlar. Həm onları pis yoxdur ki, həm seyfdə saxlayırlar, belə deyək ki, həm də ki, kənara çıxarırlar. Ya məhsul almaq üçün çıxarırlar, ya da ümumiyyətlə çıxarırlar, kənara çıxarırlar. Orta təbəqədə və aşağı təbəqədə olan insanlar da yenə gündəlik vəsaiti xərcləmək üçün manatdan saxlayıb, qalanını dollara çevirirlər. Banklarda bugün 75% vəsait əmanətlər dollar hesabınadır, 75%. Belə olanda artıq nə olur? Onda dollar satırlar əhaliyə, pul yığılır, yığılan manat da
Onsuz da iş yerləri bağlanır, əhaliyə çox böyük də maaş verilmir və mübadilə də bayaq dediyim kimi iqtisadiyyatda olulaşdığına görə onda çuvalları yığıb bankda saxlamaq məcburiyyəti qalır. Yəni ölkədə vəziyyət ona görə pisləşir. Yəni o tədbirlər görülsəydi təbii ki bu olmazdı. Yenə üzənin məzəlində deyilən bir gerçək o proses tətbiq olunsaydı da birinci devalvasiyadan sonra yenə də belə bir şok effekti olmazdı. Əlbəttə burada həm astəmətli ailələrin, pensiyasıların, ümumiyyətlə büdcədən maaş alanların da əmək haqqlarının indeksləşməsi də lazımdır. İndi doğrudur, bu son müşavirədə prezidentin çağırışı oldu ki, əmək haqqlarının artılmasına bağlı olaraq tədbirlər görülsün, pensiyaların artılmasına bağlı olaraq. Amma belə məqamlarda xüsusən əvvəl bu tədbirlər görülür, əhali buna hazırlanır, ondan sonra müəyyən qədər işlər görülür. Yəni proses gözlənilməz deyildi, amma ağırlı, acılıdır. Bu təkcə daxili faktorlardan asılı deyil, əlbəttə ki, ölkəmiz dünyadan ada siyasəti ilə ayrılmaqdır. Çox ciddi məsələlər vardır. Qlobal siyasətdə olan baş verənlər, qlobal böhranın özü, neftlə bağlı olan siyasət. Bunlar hamısı bir-birinə bağlıdır. Ya qonşu ölkələrdə olan valyutaların özünün məzənnəsinin itirməsi ilə bağlı olaraq bizim üçün onlardan mübadilələrimiz vardır. Amma yenə deyirəm, bax, mən yenə tənqidi yanaşım ki, mən hələ 2 il əvvəl büdcə müzakirələrində bildirdim ki, Azərbaycanın 500 milyon dollar civarında vəsaiti Rusiyanın bir bankındadır ki, bu bank artıq Amerika tərəfində də sanksiyalara məruz qaldı və orada da 100% devalvasiya vardı. Bizim vəsaitlərimiz qiymətin dəyərini, nominal dəyərini itirir. Onu götürmək lazımdır. Biz 2011-ci ildən sonra deyəsən Rus rublu alaraq artıq bir qismində fondun vəsaitlərini o formada saxlamağa başlamışdı. Onu da mən tənqid eləmişdim ki, dərhal onu götürmək lazımdır, bu ölən bir vəsaitə çevriləcək. Yəni belə hallar var idi və aradan qaldırmaq lazım idi. Amma mənzərə budur təbii ki. Sizcə bu iki devalvasiyadan sonra hökumətin böhrandan çıxmaq üçün planlaşdırdığı bir tədbir varmı, planı varmı, yoxsa yenə vəziyyət öz başına da belə qalıb, xaosdur? Tədbir varsa da ciddi tədbirlər hələ görülmür ən azından. Məsəl üçün, son bir ildə ümumdaxili məhsul istehsalında 3,5 milyard azalma var. Və indi də elan olunur ki, ümumdaxili məhsul artımı üzümüzə girəndə 1,1% olacaqdır. Bu, normal artım sayılmaz. Çünki ölkə əhalisi 114 min nəfər artırsa, onda bu ümumdaxili məhsul miqdarı 2,5%-dən 2,9 arasında olmalıdır faiz, amma bu 1,1% artım doğru, adekvat sayılmamalı təbii ki. Həm də bir başqa məsələ də var, doğrudur, kənd təsərrüfatından bağlı qeyri-neft sektorunda 8,4% artım məsələsi qoyulub ortaya. Mən yenə də büdcəni tənqid edəndə büdcənin bağlı çıxışımda bildirmişdim ki, indi büdcənin azalmalar göstərilir, daxil olmalı azalmalar və o azalmaya da uyğun olaraq xəstəbələrdə də azalmalar eləyirlər. Tabii ki, 5 milyard azalıbsa, o 5 milyardı artıq xərcləmələrdə nəzərə alırlar. Bu, biraz olduqca bəsit yanaşmadır. Hökumət onu eləməli idi ki, hökumətin işi o sənəti hazırlamaq deyil ki, bir mühasibə tutuşu hazırlamaq deyil ki, o azalmaların yerini, azalan vəsaitin yerini doldurma yolları tapmalıdır, reseptini tapmalıdır, qeyri-neft sektoru hesabına tapmalıdır. Çünki Azərbaycanda müsbət saldo, həmişə neft məhsullarının hesabında olmuşdu, ixracatda neft məhsullarının hesabında olmuşdu. Bizdə müsbət saldo var idi, amma o müsbət saldo neft məhsullarının hesabında idi. Biz çalışmalıydıq ki, o müsbət saldo qeyri-neft məhsullarının hesabında olsun. Hətta neft məhsullarının özündən də istifadə doğru deyildi. Məsələn, mən yenə büdcə müzakirələrində tənqid elədim ki, məsələn, Azərbaycanda STP-də, Sumqayıtda, sənaye parkında borular istehsal olunur. Bu boruları istehsal etmək üçün yarım fabrikant qonşu ölkələrdən alınır, baha qiymət alınır. Digər ki, həmin yarım fabrikant neft məhsuludur, neftdən alınır. Biz neftin ucuz olduğu bir zamanda o nefti ora satmaqdansa özümüz onu istehsal edə bilər yarım fabrikantı və son məhsula çevirib sataq. Həm ucuz neft satmayaq kənara, həm də baha yarım fabrikant almayaq. Yəni, belə modelləri eləmək mümkündür. Bu cür çevik bir idarə etmə mexanizmi qurmaq lazımdır. Başqa örnək də verdim. Dedim, biz bu günləri ən müasir texnologiyalar olan STP-miz olduğu halda tutaq ki, İndi biz bir yerdə hamımız bazardan xəbərimiz vardı. Adi masajlı qaz filtrlərini gedib İran, Koreya, Türkiyə istehsalı olan masalar masajlı qaz filtrəsini yalmalıyıq ki, özümüz istehsal eləyək, kondisionerlə istifadə istehsal eləyək, soyucu istehsal eləyək. Belə təcrübə də Azərbaycanda olub 70-ci illərdə. Yəni daha çox biz istehsala stimul verməyə bacarmalıydıq.
Düzdür, indi baş verir. Mən bir kiminsə fürsətçil bir siyasət yürütməsi, ölkənin belə vəziyyətində bu məsələlərdən fərqli yararlanmasının tərəfində deyilir. Biz bir gəminin övladlarıyıq, içində sərnişinləriyik və biz bu gəmini qorumalıyıq. Əlimizdən gələn hər şey eləməliyik ki, vəziyyətdən çıxaq. Mən izləyirəm, müəyyən partiyalarda təkliflərdən çıxış eləyirlər, özləri. Elə onu soruşacaqdım Fərəc bəy. Müxalifətin bu hadisələr zamanı davranışı sizi qane eləyirmi? Sizcə müxalifət təkcə təkliflər mi verməlidir? Normal şəkildə çıxış eləyən müxalifət nümayəndələri də oldu. Bir neçə partiya böhrandan çıxma təklifi, böhrandan çıxmaqla bağlı təkliflər verdilər. Bu normal bir yanaşmadır. Yəni biz ölkənin taleyüçü məsələləri olanda təbii ki burada müxalifətçilik olmur ki, biz problemlərə müxalifik hamımız. Sağlam düşüncəli Azərbaycan insanı problemlərə müxalifdir. Əgər bir yaxşı, səmərəli təklif varsa, bunun nə fərqi var ki, hakimiyyətdə olan həyata keçirsin və yaxud da desin, yaxud da müxalifətdə olan desin və həyata keçirsin. Yaxşıdırsa yaxşıdır. Biz onun kim tərəfindən ifadə olunması yox, hansı təklif ortada olmasına baxmalıyıq və hansı əməlin ortada olmasına baxmalıyıq. Sağlam müxalifət bu cür düşünür və narahatlıqlarından da o doğubdur ki, təkliflərlə çıxış ediblər. Mən bunu alqışlayıram. Bu normal məsələdir. Əlbəttə mən arzulayaram ki, elə bir deyək ki, bir qurum formalaşsın ki, bu anda ölkəmizdən çıxmaq üçün müxalifətdə olan insanlar da orada iştirak eləsinlər, ekspertlər, səbəb ekspertlər də iştirak eləsin. Hətta dünyanın müxtəlif yerlərində olan Azərbaycan kökənli insanlarımız da müəyyən yerlərdə işləyir. Yaxşı iqtisadçılar vardır. Dəvət olunsun, onlar da konsepsiya qoysunlar ortaya. Yəni, biz bu dəqiqə yüksəliş haqqında düşünməli deyilik. Tənəzzülün qarşısını almaq, vəziyyəti sabit saxlamaq və tədricən vəziyyəti dəyişmək lazımdır. Və bu mərhələdə də əvvəl az təminatlı ailələrindən bağlı olaraq da müəyyən tədbirlər görülməlidir. Daha çox idxal asılığından qurtulmaq lazımdır. Sonrakı mərhələdə ixracat hücumu ilə bağlı artıq danışmaqla bu imkanlarımız da var bizim. Yəni, potensialımız xeylidir. Bununla da bağlı biz örnəklər vermişdik. Əldə olan vəsaitlərdən biraz ehtiyat edilir ki, qoruyaq, saxlayaq, mən neft fondunun vəsaitlərini deyirəm. Onu bu dəqiqə, deyək ki, o formada saxlamaqdan daha çox fərqli davranmaq lazım. Məsələn, indi pul qıtlığı ilə bağlı ya dollar iqtisadiyyatı yaranıbdır. Bunlardan səbəblərdən birisi də banklarımızın borclar məsələsidir. Kənardan ki, pul alırlar banklarımız, onların ödəmələri hamısı dollarla olur. Məcburdurlar dollar yığsınlar və kənara versinlər. Amma biz onların likvidliyi və dayanıqlığını öz vəsaitimiz hesabına edə bilərdik. Mən bununla da bağlı parametr məsələ qaldırmışdım və məndə olan məlumata görə 2007-ci ildə prezident də sərəncam veribdir. Neft fondunun vəsaitlərinin bir hissəsini gətirib yerli banklarımızda likvidliyi və davamlılığı təmin etməklə bağlı olaraq. Yenə onu eləmək mümkündür. Yenə əldə olan o vəsaiti elə saxlamaq yox. Məsələn, uzun müddət məzənnəni saxlamaq üçün böyük vəsait xərcləndi. Milyardlarla. Bu doğru deyildi, mən düşünməmiş. O vəsaiti daha çox sahibkarlara vermək lazımdır, orta sahibkarlara. Konkret layihələrlə bağlı işlər görsünlər, istehsal sahələri açsınlar. Kənd təsərrüfatında gerçək, real adımlar atılsın. Bilirsiniz, yəni, məncə bir riskli. Sizcə bu hadisələr, bu faktlar niyə baş verməyib? Sizin təklif etdiyiniz məsələlər? Mən bunu parlamentdə dedim. Mən dedim ki, yəni, hökumətə normal kadr potensialı mı yoxdur bunu həyata keçirməyə? Yəni, normal düşünən mütəxəssisi mi yoxdur? Mən daha biraz da irəli getdim, daha biraz kəskin məsələni qoydum. Mən dedim, çox tənbəl bir hökumət vardır və belə olmaz. Prezidentin səyləri və iradəsi normal idi, adımlar normal idi. Ondan bəhrələnməyiblər. Hökumət çox pis davrandı və mən hesab edirəm ki, ümumiyyətlə sistem dəyişilməlidir. Nə formada? Çox çevik bir idarə edici sistemə keçmək lazımdır. Yenə də mən parlamentdə təşviqləmdən birisi bu oldu ki, son iclasında elədim bu çıxışı ki, biz daha çox deməli, idarə ediciliyi yuxarıda saxlamaqla, məsələn, prezid aparatında, operatorluğu idarə edən sistemi aşağıya verə bilərik, ara strukturlar ləğv edə bilərik. Çoxlu ara strukturlar var ki, lazım deyil bunlar. Çoxlu paralellik var, lazım deyil. O həm də çevikliyə imkan vermir. Çox bürokratik bir şeylər yaradır. Bir-birindən əlaqəsiz işlər görülür. Tam müstəqil davranmağa çalışırlar. Muxtariyyət ola bilər qurumların, amma bir mərkəzdən paralel idarə olunmalı. Lap bəsit bir misal deyim. Biri küçəni asfaltlayır, iki gündən sonra başqa bir gəlib söküb, gəlib kanalizasiya çəkir. Bunu məhkəmələşdirmək var da. Xüsusən indiki vaxtda israfçılığa qətiyyən yol vermək olmaz. Bir də müxalifət düşərgəsindən təkliflər gəlir ki, indiki halda hakimiyyətlə müxalifət məsuliyyəti bölüşməlidir. Eyni zamanda məsuliyyətin bölüşməsi də hakimiyyətin bölüşməsi deməkdir. Sizcə bu təklif nə dərəcədə məntiqlidir və hakimiyyət bu təkliflə razılaşa bilərmi? Mən hakimiyyətlə müxalifət arasında dialoqlarda iştirak edən partiyalardan birisinin rəhbəri kimi o dialoqlarda bir fikir səsləndirmişdim. Mən dedim ki, biz daha çox bələdiyyələrə imkan verməklə, yəni bələdiyyələrin statusunu daha çox artırmaqla, mən parlamentdə məsələni qaldırmışdım həm də. İcra strukturlarının bir hissəsini sələtini alıb bələdiyyələr verməklə ona nail ola bilərik ki,
bələdiyyələr daha çox hüquq verilir, amma həm də daha çox məsuliyyət verilir. O bələdiyyələrdə də seçki yoluna seçiləndə müxalifət də təbii ki, təmsil olunacaqdır. Deyir ki, parlamentdə 125 yerdir. Orada ola bilər ki, çox adam təmsil olunmasın. Amma bələdiyyələrdə minlərlə yer var və müxalifət orada çox ciddi şəkildə təmsil olunandan sonra, hüquqları olandan sonra da və məmurlar qorxmasınlar ki, hüquqları verirlər. Amma həm də məsuliyyəti verirlər axı. Məsuliyyəti vermək. Yəni, məsuliyyət daha çox bu formada paylamaqla, real paylamaqla, həm də burada artıq hər kəs məcbur olacaq ki, əlini daşın altına salsın. Çünki həm də o məsuldur ölkə üçün. Düzdür, müxalifətdə fədakarlıq eləyən, iş başında olmayan, vətənə bağlı olan insanlar və partiyalar var ki, harada olmasına asılı olmayaraq millətə xidmət etməyə çalışırlar və ən pis halda mane olmamağa çalışırlar. Bu, başqa şeydir. Amma biz onların faydalı iş əmsalını artırmaq üçün daha çox o formada hüquq və məsuliyyətin bölünməsi ilə bağlı olaraq işlər görməyimiz. Yəni, bələdiyyə səviyyəsində ancaq? Yəni, ən azından. Yəni, bu seçki olan ən azından budur. Əlbəttə, hakimiyyətin qurulmasında isə bu artıq prezidentin müstəsna səlahiyyətidir ki, nazirlərdən, başqa şirkət rəhbərlərindən, dövlət şirkət rəhbərlərindən müxalifətdən olan bacarıqlı insanları təyin eləmək olar. Bacarına görə, siyasi baxışına görə yox, bacarına görə təyin eləmək. Bu daha normal bir şey olar. Yəni, mən hətta onun tərəfdarıyam ki, nəinki Azərbaycanda, bayaq dedim, kənarda olan belə gözəl Azərbaycan soydaşlarımız ola bilər, Azərbaycan kökənli, yaxşı mütəxəssis gətirir Azərbaycanın iş başına. Normal bir şeydir. Biz belə bir təcrübəndə 90-93 illərdə də yaşadıq mənim rəhmətli Əlfəz Elçi bəy. Məsəl üçün, Çingiz Göytürkü televiziya qurumlarına gətirmişdi, Hacətin Qan Türkiyədən gətirmişdi, başqa türk generalları gətirmişdi, bunlar məsləhətlər verirdilər, çalışırlar və s. Məncə bu həm həmrəli üçün çox ciddi məsələlər. Həm də biz həmişə hamımız tərəfindən səsləndirəndən ki, Azərbaycan 50 milyonluq Azərbaycanlıların vətənidir. Devizini doğrular. Həm də düşünürəm ki, hər kəsin ağlaqdan üstündə, yəni bu insanların bir yerdə olması, məsləhət verməsi, bir yerdə çalışması pis olmaz. Yəni, ən azından məsləhət şurası səviyyəsində hamının fikirlərini almaq xeyirli olar. Yəni, mən bunun tam tərəfdarıyım. Fərəc bəy, bu dəfəki parlamentin tərkibi ilə bağlı əksər ekspertlər bildirirlər ki, parlamentdə müxalifət təmsil olunmur. Siz necə düşünürsünüz? Parlamentdə müxalifət düşə bilibmi bu dəfə? Valla, mən o qədər bu sual sizi ünvanca demirəm, yəni bu fikirləri səsləndirənlər. O qədər absurd və yersiz bir məsələdir ki, mən bunu biraz qəbul eləmirəm. Yəni, əslində, kimsə dədəqorluq, unutluq eləyib müxalifətdəki və yaxud da partiyalar ümumiyyətlə bir təsifat verirsə, doğru deyil. Mən daha çox o təsifatın tərəfdarı deyiləm bugün Azərbaycandakı müxalifətdə iqtidarda olan. Daha çox milli siyasi təşkilatlar və qeyri-milli siyasi təşkilatlar bölümünün mən daha çox tərəfdarıyam. Yəni, hakimiyyətdə olsun, istəyir müxalifətdə olsun. Daha çox əli başqa dövlətlərin cibində olanlar milli qüvvə, siyasi qüvvə sayıla bilməz. Həm də əksər ekspertlər iddia edirlər ki, bu dəfəki parlament əksər, böyük əksəriyyəti Rusiya meyilli qüvvələrdən təşkil olunur. Mən birinci sualı cavabı tamamlayayım sonra. Yəni, biz müxalifətçiliyi nədə görürük? Mən bayaq söhbətimin əvvəlində də bildirdim ki, biz problemlərə adekvat davranmaq, problemlərə müxalifət olmağı normal sayırıq. Yəni, bir fikir kim tərəfindən deyilməsinə asılı olmayaraq ölkəyə xeyirdirsə, o dəstəklənməlidir. Əgər bu fikir iqtidardan birisi deyilsə və dəstək alırsa, o dəstək verən müxalifət deyil, deyilə bilməz. Mən yəqin ki, fikrim çatır, mən nə demək istəyirəm. Yəni, əsas olan milli maraqlardırlar. İndi kimsə, əgər birisinin möhkəm söyməyi, böhtan atmağı, təhqir eləməyi və yaxud da müxalifətçiliyi şəxsi qərəzlikdə, şəxsi düşmənçilikdə görürsə, bu çox anormal yanaşmadır. Mən özüm çox radikal mübarizə aparanlardan birisi olmuşam, Məhməd keçmişəm. Mən Sovet İttifaqı ilə qarşı bütün üsullarla mübarizəni məqbul saymışam. Əgər ölkə işğala məruz qalarsa, müstəqil yerdən gedərsə, bütün mübarizə üsulları məqbul sayılar. Amma müstəqil bir dövlətdə artıq qərəzlik və burada bir-birini təhqir eləmək, bir-birini düşmənçilik eləmək səviyyəti çatdırmaq olmaz. Burada düşüncə davası olmalıdır. Və düşüncə davasını aparmaq üçün də real meydan parlamentdir. O parlamentdə ağıl savaşı gedir. Və bizim, mən şəxsən özüm deyirəm, kim istəyirsə mən onunla dialoga çıxmağa hazıram, politikaya hazıram. Hansı təklifləri veriblər ki, biz verməmişik? Mən bütün təkliflərimi, deməli, keçən, mən parlament seçkilərində hesabat da verdim əhaliyə, yeganə parlamentari olaraqdan ki, mən 114 iclasda 105 təkliflə çıxış eləmişəm. Mən bütün problemlərə adekvat münasibət bildirmişəm, tənqid eləmişəm və çıxış yollarını göstərmişəm. Müxalifətçilik belə olmalıdır. Yəni, biz hakimiyyət dəyişikliyinin sadəcə olaraq seçkilər yolunun olması düşünürük, hesab edirik ki, ölkədə qarşıdurma olmamalıdır və hər hansı ad altında
kimisə söyüb qəhrəmanlıq eləmək və adını da radikal qoymaq və yaxud da hansısa dövlət tərəfindən qurulub kimisə əlində balta olmaq, ölkənin çapan baltaya sap olmaq müxalifətçilik deyil. Bu kimin xoşuna gəlir, gəlsin, gəlməsin. Parlamentdə 11 partiya vardı və o partiyalardan birisi hakimiyyət partiyasıdır, qalanları müxalifət partiyasıdır. O başqa şey ki, o müxalifət partiyaları özləri hansı səviyyədə, hansı formada öz fikirlərini cəmiyyətə çatdırmaq istəyirlər. Bir qədər konkretləşdirək. Yəni onlar müxalifət dedikdə, müxalifət partiyası dedik nəyə nəzər tutursa, ancaq parlamentdə yap olmadan təmsil olunmağı yoxsa necə? Çünki əksəriyyət orada təmsil olunan partiyaları, o cümlədən sizi müxalifət təmsilçisi, müxalif yönlü siyasətçi hesab eləmirlər. Bildirirlər ki, oradakı parlamentarilər hakimiyyətin, yap hakimiyyətinin göstərişi ilə mandat alan siyasətçilərdir. Əks argumentiniz nədir? Mən belə cəfəngiyyət fikirlərə şərh vermək fikrində deyiləm və o sertifikat verən dırnaqarası dədəqoyuqları da bir fikirlərinə əhəmiyyət vermirəm. Onlar nə düşünürlərsə düşünürsünlər. Bir adam və yaxud da bir təşkilat varsa, onu görən və tanıyan qədər də fikir var. Amma reallıq nədirsə odur. Mən fikrimi bildirdim. Biz kifayət qədər normal, konstruktiv şəkildə ölkənin taleyi ilə bağlı olaraq çalışmalarımız vardı və özünü o qəhrəman hesab edən o təşkilatlar nə ilə yadda qalıbsa ortaya qoysunlar yəni. Mən bilmirəm indi bu Dədə Qorquda siz kimi nəzər tutursunuzsa, fəaliyyətin qoyun ortaya. Yəni nə ilə yadda qalıblar, nə təşkil ediblər, hansı proqramları vardı. Amma biz real olaraq, mən bayaq bildirdim ki, 114 iclasda 105 partiyamız adından təkibən çıxış eləmişik. Bizim davranışlarımız formalaşıbdır, modelləşibdir. O süni şəkildə istinarəyi formalaşdırıb bizim davranışlarımıza redaktə elətmək istəyənlər mümkündür. Biz heç kimin iradəsinə tabi deyilik, normal şəkildə fəaliyyətimizi göstərəcəyik. Mən hesab edirəm ki, Azərbaycanda daha da oturuşmuş bir parlament alınacaqdır. Təbii ki, bizim başqa təşkilərimiz də vardır və mən özüm onu təklif eləmişəm ki, həm majoritar, həm də proporsional seçki ilə parlament formalaşsın və partiyaların da gerçək gücü ortaya çıxsın. Biz o seçim məsələlərində, forma məsələlərində, institutlarda biraz reformalar olması məsələsində fərqli təkliflərimiz var. Amma bugünkü gerçəklikdə orada heç bir müxalifət partiyası yoxdur. Biz ancaq kənarda qalan müxalifətçilər bizi və yaxud da biz orada olanda müxalifət orada olur, biz çıxandan sonra olmur. Bu bölgü anormal bölgüdür. Yəni, biraz çox bəsit və keçmişdə qalan bir yanaşmadır. Fərəc bəy, bildirilir ki, siz Naxçıvanda olarkən Heydər Əliyevə qarşı qatı mövqeyinizlə, kəskin mövqeyinizlə seçilmişsiniz. Onun əleyhdarı olmuşsunuz gəlməsinə. Və necə situasiya necə dəyişdi ki, siz YAP hakimiyyəti dönəmində deputat ola bildiniz? Axı heç o sualı vermirlər ki, necə oldu ki, sən getdin 8 il məhbəsdə oldun elə bu YAP hakimiyyəti dövründə, o özlərini radikal müxalifət adlandıranlar heç onda parlamentdə oldular. Bəlkə bu sualı qoyaq biraz araşdıraq. Bu necə oldu? Məncə buradan başlamaq lazımdır. Məncə buradan başlamaq. Biz eyni təşkilatdayıq. Eyni bir bazını aparırıq, ən radikal dövrdə, eyni təşkilatın rəhbərliyindəyik, eyni prinsipləri ortaya qoyuruq, mən 8 il məhbəsə gedirəm, eyni zamanda həmin adamlar, bir qismi mənim yoldaşlarım parlamentə gedir. Daha çox bu düşündürücü sualdır. Amma üstündən 20 il keçəndən sonra, əslin 5-də 1 keçəndən sonra mənim parlamentdə olmağı çox normal bir şeydir. Bütün siyasilər barmaqla sayılan siyasilərdən fərq çıxmaq şərti ilə mütləq o məhbəs yolunu keçirlər. Parlamentdə qayıdırlar, prezident olurlar, bu çox normal bir yanaşmadır. Bizim fəaliyyətimizlə biz bunu qazandıq, bizə heç nə vermədilər, bizim haqqımızdır. Heç bu yap olmayanda da mən parlamentdə olmuşam 90-95-ci illərdə. Mən siqnator deputatam, bu dövləti quranlardan, o müstəqil haqqını hazırlayanlardan birisiyəm. Mənim haqqımdır. Daha çox mən soruşmalıyım, o Brinson'da burada nə edir, orada mənim yerimdir, mən orada olmalıyım. Kim olmalıdır? Dialoq məsələsindən danışaq. Həmin bir neçə dəfə hakimiyyətlə müxalifət düşərgəsi arasında görüşlər keçirildi və buna dialoq adı verildi. Nəticə nə oldu? Niyə adı verildi deyək? Baxın, biz biraz bəzi məsələləri özümüz qəbul eləməyən də istəyirik bəziyək. Bu dialoqda heç nə danışmasam belə, hakimiyyət tərəfində təmsil olunanlar, müxalifət tərəfindən təmsil olunanlar bir masada otururlarsa belə, əl sıxıb, söhbət edib, müzakirə aparırlarsa, bu özü normal bir şeydir. Dialoqdur mu? Yox. Mən başqa söz demək istəyirəm. Hələ bunun özü bir müsbət məsələdir. Əlbəttə ki, söhbətlər başlayanda, təbii ki, orada müxtəlif məsələlərin müzakirəsi gündəmə çıxarılırdı. Yəni, orada iştirak edən partiyalar hamısı, 15-ə qədər partiya iştirak edib orada. Əlbəttə, hamısı gündəlikdə müzakirə olunmayıbdır. Amma təşrif olanlarda 90-95% gündəlikdə müzakirə olunubdur. Dialoq necə olar? Danışıqdır da, yəni. Tərəf öz fikrini deyir, hakimiyyət öz münasibətini bildirir. Dialoq budur. İndi, orada nə olmalı idi ki, bunun adı dialoq olsun? Hakimiyyət bütün məsələlərə yox deyirsə, bu görüşün adını qoymaq olar. Məsələn nəyə?
Əksər məsələlər, orada müxalifətin qaldırdığı əksər məsələ zaman-zaman mətbuatın şey gündəminə çıxıb. Hansı məsələniz? Sadəcə olaraq orada siyasi məhbuslarla olan bir fikir oldu. Həmçinin seçki məsələsini hakimin müzakirə eləmədi. Siyasi məhbus məsələsi ilə bağlı olaraq hakimiyyət tərəfindən dedilər ki, biz bunu siyasi məhbus hesab eləmirik. Konkret əməlləri vardı, əsaslandırdılar. Qarşı tərəf də öz mövqeyində qaldı. Bu adamlardan bir qismi buraxılıbdı, bir qismi içəridə qalıbdı. Yəni seçki ilə bağlı, artıq seçki haqqında qərar qəbul olunanda orada da təşviqlər olmuşdu. Seçki ilə bağlı olaraq yenidən nələrsə olsun. Orada da hakimiyyət tərəfi bildirdi ki, bunu müzakirə etmək artıq normal deyil, gec deyil. Yəni artıq prosedurlar başladığından andan sonra bu qanunları tez-tezdən qəbul etmək, qərarlar qəbul etmək doğrudan mümkün olmayan bir şeydir. Mən də təklif etmişdim. Şimdi proporsional və majoritar sistemdə keçilsin. Amma o anda onu tətbiq etmək mümkün deyildi artıq. Yəni artıq bunun üçün bir gərək konstitusiyada dəyişiklik ola. Bu məsələlər qaydaya salınar, seçkidən bir xeyli əvvəl müddətdə bu oturuşdurula qanunlarda və s. və ilaxır. Amma mən oradakı mühitdən o təəssüratı alırdım ki, həmişə tərəflər bir-birindən çox normal şəkildə dil tapa bilərlər və ölkə əvvəldən çıxara bilərlər və məndə o qənaət də formalaşdı ki, və bugün də o qənaətdəyim ki, ölkə insanları, bu ağlı insanları, istəyir müxalifətdə olsun, istəyir iqtidarda olsun, bu insanları bir-birinə qarşı qoymaq və yaxud da bunları kullanaraq ölkəni qatmaq mümkün deyil. Çünki hər kəs ölkə mənafindən çıxış edirdi. İstəyir müxalifətdə olanlar olsun, istəyir hakimiyyətdə olsun. Çox da açıq söhbətlər gedirdi. Məni məsələn qane eləyirdi. O başqa şeydir ki, daha dərin nəticələrə nail olmaq lazım idi. Məsələn, mən özüm təklif edirdim ki, bu yerlərdə, rayon səviyyələrində, məsələn, məmurlar özlərinin padşah kimi aparırlar. Partiyaların rayon şöbələrinin sədrlərlə danışsınlar. Orada bələdiyyələrdə iştirak, yerli icra strukturlarında iştirakla bağlı olaraq, yerli məsələnin həlli ilə bağlı olaraq, bir-birinə biraz aqressiv münasibət olmasın. Məsələn, yuxarıda bayaq indi adını çəkdim. Bəzi məsləhət şuraları, iqtisadi cəhətdən Türk məsələləri vardı. Qarabağ məsələsi gündəmə gətirib müzakirəsi ilə bağlı olaraq. Və sərə kimi məsələləri eləmək lazımdır və mümkündür. Yəni, bunlar olmadı. Amma hesab eləm gecdə deyil, eləmək də lazımdır. Yəni, diyaloq hər zaman mən əhəmiyyət verdiyim məsələlərdən birisidir. Dekabrda əfv sərəncamı imzalandı. Dövlət başçısı əfv elədi bir qrup məhbusu. Amma onların arasında əksəriyyətin siyasi məhbus kimi qəbul elədiyi şəxslər yox idi. Siz siyahını necə dəyərləndirirsiniz? Baxın, mən sizə bir şey deyim. Amma bəzən biz ifrata varırıq. Tutaq ki, bəlkə mənim mövqeyim sizə, xüsusən jurnalistlərə qəribə gələcək. Birisi jurnalistdir deyən hər şey eləməlidir mi? Birisi deputatdır deyən hər şey eləməlidir mi? Biz qanun qarşısında hamımız bərabərik də. Yəni, biz qanunlara əməl eləməliyik. Birisi hər hansı bir başqa əmələ görə cinayət məsuliyyətinə cəlb olunursa, biz mütləq bunun o ixtisasın olduğuna görə onu cəlb eləmək olmaz deyə bilməliyik axı. Sizcə o... Məsələ üçün, konkret olaraq vətənə xəyanətdə ittiham olan adamların bu gün azadlığa sonradan buraxılması mən əleyhinəyəm. Mənim üçün hər bir şeydən önəmli vətəndir. Birisi vətənə xəyanətdə ittiham olunursa və bu sübut olunursa, birisi polisin papağı yerinə çırpırsa, mən belə adamların güzəşt olunmasının tərəfdarı deyiləm. Biz bu dövləti zərrə-zərrə qurduq, iştirak edirik hamımız. O nəsil, mən ayrı-ayrı adamları qeyd eləmək istəmir. Bütövlükdə o nəsil fədakarlıq göstərdi, şəhidlər verdi, qurbanlar verdi, minlərlə insanlarımız ölübdür. İndi biz bu dəyərlərimizi qorumayaq. Türkiyədə məsələn qanun var. Milləti, dövləti təhqir edənlər çox ağır cəzalar tətbiq olunur. Mən hətta onun belə tətbiq olmasının tərəfdarıyam. Biz əgər o cür demokratiya adı altında xaotik bir yanaşma qoysaq və yaxud da qanundan kimlərsə yan keçsin desək, bu təkcə jurnalistlərə, deputatlara aid deyil, elə məmurlara, nazirlərə, nazir balalarına da aiddir. Hər kəs bərabər olmalıdır bu məsələ bağlıdır. Kimsə özünü tovulmaz hesab eləyəcəksə, sonunda ölkə zərər də yox. Ona görə mən biraz o məsələlərlə razı deyiləm. Amma o başqa şeydir ki, çox kiçik yanlışlar, günahlar, bağışlanması mümkün olanda o vətənə xəyanət kimi yoxdur. Lap bir şeylə olubdur, adamın xidmətləri var, yaxşı yazardı, yaxud da əvvəlki xidmətlərini nəzərə alırsan, adamları buraxmaq olar. Mən onun tərəfdarıyam. Siz ölkədə siyasi məhbusun olduğunu qəbul edirsinizmi? Siyasi məhbus termini yoxdur. Mən siyasi məhbus olduğunu qəbul eləmirəm. Kim necə qəbul edirsə eləsin. Çünki adamlar konkret əməllərdən ittiham olunubdur. Amma o başqa məsələ ki, mən bir nəfərin də o vətənə xəyanət edənlərdən başqa içəridə qalmasında tərəfdar deyiləm. Onlar bir ailə başçısıdırlar, bir ananın övladlarıdırlar, onları bağışlamaq olar, əgər cəmiyyətə zərər verməyəcəklərsə. Mən məhbəsi görüb gəlmişəm də, orada bir 80 faciəli adam var ki, ondan yerə elə oradır. Bunu heç kim demir, amma belə də axı. Onlar çıxacaqlar bayraq, başqa şeylər elə bilərlər. Siz bilmirsiniz, orada nə formada cinayətdə törətməyə hazır olan adamlar var. Hələ içərilərdə növbəti cinayətlər haqqında orada planlar çıxır. Biz ölkəni normal vətəndaşları, insanları qorumaq istəyiriksə, normal cəmiyyət qurmaq istəyiriksə, bu olmalıdır bu. Adamlar qanun qarşısında cavab verməlidir, başqa cür ola bilməz ki.
son olaraq soruşum. Suallarımız çox idi, sadəcə zamanımız qıtdı. 2013-cü ildə prezidentliyə namizədlərdən biridiniz. Yəni, səbəb nə idi namizədliyinizi irəli sürmüşdünüz? İddianız böyük idi, yoxsa bu yuxarıdan verilən göstəriş idi? Yəni, siz hesab eləmirdinizmi, dekorativ namizədlərdən biri kimi görsənirdiniz kənardan, cəmiyyət tərəfindən? Hər halda axırıncı ifadəni işlətməyə də bilərdi, dekorativ namizəd falan. Biz bura biraz belə təkrarımız bir şeylər artıq işlənir, normal bir şey deyil hər halda. Söhbətdən, tərəf müqabil olaraqdan, tərəfizdən normal qəbul eləmirəm. Bu biraz fikirlərinizdə biraz redakt eləməyiniz lazımdır. Birinci, hər bir partiya hakimiyyət uğrunda mübarizə aparan təşkilatdır. Hər bir partiyanın rəhbəri prezident olmağa iddialı olmalıdır. Əgər iddiası yoxdursa, iddiasızdırsa, partiyasını buraxmalıdır. Bu normal bir şeydir, bəzən deyirlər. Biz boykot edirik. Hər seçki gələndə bəzi qüvvələr, biz gerçək müxalifəti və parlament yarışlarına girmirik, bələdiyyə yarışlarına girmirik, prezident yarışlarına girmirik. Və sən niyə partiya yaratmışsan? Minlərlə insan əgər tərəfdarın varsa sənin, adamları niyə avar eləmişsən, onda niyə yığmışsan ora? Siyasi institut olaraq onun məqsədi hakimiyyəti gəlməkdir. Mən də partiya sədri olaraq, təbii ki, partiyanın iradəsi ilə bağlı olaraq fikirlərimizin hakimiyyətə daşınmasından maraqlı olmuşam. Ucuzandan sonra da bəyan eləmişəm ki, biz baxmayaraq ki, məlum ucuzmuşuq seçicilərin, amma fikirlərimizin müxalifətdə qalmasının tərəfdarı deyilik və bütün düşüncələrimizi hakimiyyətə daşımaq üçün başqa vasitələrini istifadə edəcəyik. Konsepsiyalarımızı verəcəyik, parlament seçkilərində iştirak edəcəyik. Hər kəs belə davranmalıdır. Verilən 10 namizədin 10-u da prezident ola bilməz ki. Bir də bir başqa məsələ isə toxunum, indi siz danışdır. Birinci, mənə kimsə dekorativ müxalifət hesabı düzəldə bilməz. Mən məhbəsindən keçmiş gəlmiş bir adamım. Bu ölkənin quranlardan birisi. Mənim bu məsələlərdə nə cür davranışım ortadadır. Kimsə irad tuta bilməz mənim heç bir davranışımda, kimsə göstərişə nədir. Kimsə mənə nəyəsə dedizdirə bilməz, kimsə mənə nəyəsə elətdirə bilməz. Mən Azərbaycanın milli maraqlarına uyğunam, hər şeyin tərəfindəyəm, əksinə olun, hər şeyin qarşısındayım. Yarımçıqlıq kompleksidir ki, deyərsən ki, məsələn, birdən bir hadisə baş verir. Deyirlər, yox, bu mümkün deyil. Bunları ruslar düzəldiblər, məsələn, ya amerikanlar düzəldiblər, mümkün deyil. Mən bu yaxınlarda televiziyanın birində dedim. Ay qardaş, mütləq bunu elə İvan düzəldi fikrində olmalıyıq. Bəlkə bunu bir türk oğlu elə düşünübdür ki, niyə biz düşünməyək? Mütləq bunu elədilər, mütləq bunu təyin elədilər, mütləq bunu kimsə qurdu. Biz özümüz oyunu quran adamlar olmuşuq, biz özümüz dövlət quran adamlar olmuşuq, hərəkət quran adamlar olmuşuq, sərhəd hərəkatından keçmişik, sıfırdan bir ordu qurmuşuq. Nə oldu, biz bu qədər quruculuq elən adam indik, kimsə gəldi bizə nəsə qurdu. Bu mümkün olan şey deyil, tək mənə aid deyil bu, ümumiyyətlə hamıya aiddir. Mən ona görə siz də başda olmaqla ucuz nasilərə, ondan sonra tərəf müqabilərinizi elə ifadələşətməyi tövsiyə edirəm. 2018-də namizədliyinizi verəcəksiniz? Mütləq, əgər o vaxtda sağ qalsa və partiyanın sədri də mən olsa, təbii ki, çalışacağım ki, iştirak edirəm, özü çox ciddi iddialıyam. Təşəkkür edirəm ətraflı maraqlı cavablar üçün. Sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Milli Məclisin deputatı Fərəc Quliyev idi. Biz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdıq. Bizi izləməyə davam edin.